Azərbaycanda havanın temperaturu 12 dərəcəyə dək aşağı inəcək. Güclü külək əsəcək, yağış yağacaq. Asabakom Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında sentyabrın 23-dən 24-dən keçən gecədən başlayaraq şimal-qərb küləyinin 15-20 metr saniyə ara 1-25-28 metr saniyə 24-də axşam 25-i gecə və səhər yarımadan bəzi yerlərində ara 1-30-33 metr saniyə dək güclənəcəyi gözlənilir. Sentyabrın 25-i gecə və səhər yarımadan bəzi yerlərində ara bir yağış yağacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 10 dərəcəyə dək aşağı inəcəyi, 24-də 23-25, 25-də isə 20-22 dərəcə isti olacaq. Azərbaycan rayonlarında bir neçə gün davam edən isti və mülayim hava şəraitindən sonra sentyabrın 24-ü şimal və şərq rayonlarından başlayaraq havanın dəyişəcəyi, 26-na dək qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, 24-dən 25-dən keçən gecə yüksək dağlıq ərazilərdə sulu qar yağacağı ehtimalı var. Qərb küləyi ara 1-15-20 metr saniyə, ayrı-ayrı yerlərdə ara 1-28-33 metr saniyə dək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 8-12 dərəcəyə aşağı inəcək. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarında qısa müddətdə daşqın və sel keçəcəyi ehtimalı var.